onun içindeki şeye bakın. Bu tibbi ləvazimatlar COVID-19 xəstələrinin müalicəsində istifadə üçün Avropa İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən Səhiyyə Nazirliyinə təhvil verildi. Ölkəyə gətirilən yeni tibbi ləvazimatları ağır xəstələrin müalicəsində istifadə olunması üçün 52 xəstə monitoru, 258 nazal oksigen kanulu, 258 venturi maskası, 123 ədəd puls oksimetr, tibbi ləvazimatların ehtiyat hissələri eləcə tibbi işçilərinə COVID-19 pandemiyası ilə təhlükəsiz mübarizə aparmaqda kömək etmə məqsədilə 987.000 cüt müayinə əlcəyə daxildir. Tibbi ləvazimatlar bu üçüncü kere veriyoruz Azerbaycan hükümetine. Bu gelen levazımatları iyun ayında, sentyabr ayında da geldi. Çok sayıda, milyonlarca levazımat geldi, çeşit çeşit levazımat geldi. Bu seferinde daha çok oksijen maskaları, konsantratörleri, puls oksimetreler, elcekler geldi. Bu sağlamlık için hemreylik teşebbüsü çerçevesinde. Bu sefer gelen bütün bu levazımatın toplam kıymeti 227.000 ABŞ doları çerçevesinde. Fakat daha önce gelenlerle birlikte milyon doları aşıyor. Levazimatlar Avropa İttifaqının maliyyə dəstəyi Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyi tərəfindən sağlamlıq üçün həmrəli təşəbbüsü layihəsi çərçivəsində ölkəyə gətirilib. Üçüncü dəfədir ki, Avropa İttifaqı, Ümumdünya Səhiyyə Təşkilatı və Azərbaycanın Səhiyyə Nazirliyi bu ambarda görüşürük. Buradan Azərbaycana COVID-19 pandemiyasına qarşı mübarizədə kömək məqsədi ilə tibbi maskalar, qoruyucu vasitələr və digər tibbi avadanlıqları təhvil veririk. Layihə hələ başa çatmayıb. Gələn ildə bu cür təchizatlar olacaq. Layihə hamımızın, bütün azərbaycanlıların səhhətini daha da yaxşılaşdırmaq, təcrübələrimizi bölüşmək üçündür və həmrəylik çərçivəsində təsis edilib. Avropa İttifaqı tərəfindən maliyyələşdirilib və Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən icra olunur. Bu avadanlıqlar ümid edirəm ki, gələn il bizim və sizin hamınıza sağlam qalmaq üçün kömək edəcək. Qarşıdan gələn yeni ildə bütün azərbaycanlılara, bütün bizi izləyənlərə sağlamlıq arzulayıram. Hal-hazırda isə layihənin ikinci mərhələsində tibbi ləvazimatların ölkəyə gətirilməsinin davam etdirilməsi bərabər tibbi işçilərinə təlimlərin keçilməsi, laboratoriyaların və test qabiliyyətinin gücləndirilməsinə dəstək göstərilməsi və virusdan qorunmağa yardım göstərən məqsədilə marifləndirmə kampaniyaları həyata keçirilir. Daha çox maskalardır, tibbi əlcəklərdir, nazal kanyulalardır, oksigenlə təminat üçün lazım olan ləvazimatlardır ki, onlara həm ambulator şəraitdə həm də ki xəstəxanalarda ehtiyac var və bu ehtiyacı qismən ödəyə biləcəkdir. Yeni növ koronavirus pandemiyası ilə bütün dünyada birgə səylər göstərilir ki, həmin bu xəstəlik dəf olsun və bəşəriyyət normal əvvəlki həyat qaydasına qayıda bilsin. Mən həm Avropa İttifaqına, həm də ki Dünya Səhiyyə Təşkilatına göstərdiyi köməyə görə təşəkkür edirəm. Və düşünürəm ki, necə ki biz birlikdə güclüyük və birgə səylər nəticəsində ölkəmizdə də koronavirusa qalib gələ bilərik. Qeyd edək ki, daha əvvəl kampaniya çərçivəsində təbibə 1 milyon, Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsinə 250.000, Sosial Xidmətlər Agentliyinə 100.000, Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyi və Sağlamlığa Xidmət İctimai Birliyinin hər birinə 5.000 ədəd maska təhvil verilib.